Xəbərləri davam etdiririk. Azərbaycan İdman İctimaiyyəti 2018-ci ilə yekun vurub. Bədən Tərbiyəsi və İdman Akademiyasında keçirilən tədbirdə ilin ən yaxşı idmançıları, məşqçiləri və idman xadimləri də mükafatlandırılıb. İlin idman yekunlarına həsr olunmuş mərasim dövlət himnimizin səsləndirilməsi ilə başladı. Daha sonra 2018-ci ildə idmandakı uğurlarımıza həsr olunmuş xüsusi video çap nümayiş olundu. Yola saldığımız il Azərbaycan idmanı üçün növbəti uğurlu il kimi yadda qalıb. Tədbirdə giriş nitqi söyləyən Gənclər və İdman Naziri Azad Rəhimov çıxışına bu sözlərlə başladı. Onun sözlərinə görə, cari ildə idmançılarımızın beynəlxalq arenalarda qazandığı uğurlar ölkə idmanının daimi tərəqqisindən və inkişafından xəbər verir. Bunu ilə müxtəlif beynəlxalq yarışlarda qazanılan medalların sayı da sübut edir. Belə ki, 2018-ci ildə idmançılarımız beynəlxalq arenalarda ümumilikdə 753 medal qazanıblar ki, bunlardan da 263-ü qızıl, 230-ü gümüş və 260-ı bürüncdür. Azad Rəhimov cari ildə ölkəmizdə bir sıra mühüm idman yarışlarının, o cümlədən cüdo üzrə dünya çempionatının, batut və tumbling üzrə Avropa çempionatı, Formula 1 üzrə dünya çempionatının mərhələ yarışının və digər əhəmiyyətli tədbirlərin keçirildiyini qeyd edərək, Azərbaycanın dünyada artıq bir idman ölkəsi kimi layiqli yerini tutduğunu diqqətə çatdırdı. Ölkə başçısı İlham Əliyevin bu sahəyə göstərdiyi diqqətdən danışan nazir, məhz bunun sayəsində idmançılarımızın nəticələrinin ildən ilə yaxşılaşdığını, Olimpiya hərəkatının inkişafının ən yüksək səviyyəyə çatdığını bildirdi. Milli Olimpiya Komitəsinin vitse-prezidenti Çingi Hüseynzadə də cari ili ölkə idmanı üçün uğurlu adlandırdı. Həm Olimpiya, həm də qeyri-olimpiya idman növlərində yaxşı nəticələr əldə olunduğunu qeyd edən qurum rəsmisi, ölkəmizin beynəlxalq idman təşkilatlarının xüsusi nüfuz və hörmətini qazandığını dedi. Tədbirin sonunda ilin ən yaxşı idmançıları, məşqçiləri, idman xadimləri mükafatlandırıldı. Həmçinin ilin ən yaxşı federasiyası, Güləş Federasiyası, idman yarışlarının təşkilinə görə gimnastika, cüdo və velosiped federasiyalarına, yenətmələrin 3-cü olimpiya oyunlarında fərqlənən idmançılarımıza da mükafatlar verildi. Bundan başqa, Prezident İlham Əliyevin sərəncamı ilə dövlət qulluğundakı fərqlənməyə görə təltif olunan idman xadimlərinə də mükafatları təqdim olundu.